adlı işğaldan azad olundu deyəndə mən onu evdə elədim təkrar. Başımı qoydum yerə ki, şükür ki biz bugünkü gündə təkrar o torpaqlara qayıdıb. Yenə o təkrar başımı həmin torpağa qoymaqda fikrim var ki, inşallah gedək ora. Bunu Qubadlının Xanlıq kəndindən olan Gülbəniz Eminova deyir. Gülbəniz xanım həm də keçmiş döyüşçüdür. O, 27 il bundan əvvəl Qubadlı rayonundan məcburi köçkün kimi Sumqayıt şəhərinə gəlir və həyatını bu şəhərdə davam etdirir. Bu il yaşadığımız sevincin həddi-hüdudu yoxdur deyən Gülbəniz xanım, Qubadlının işğaldan azad olunması xəbərini eşidəndə necə sevindiyini xatırlayır. İlk xəbəri eşidəndə inanırsınız ki, biz rayon işğal olanda ayaq yalın çıxdıq evdən, dedik yəqin qayıdarıq, amma qayıtmadıq. Həmin bir vaxtı rayondan uzaqlaşanda həqiqətən də mən özüm başımı qoydum torpağa ki, həqiqətən də biz uzaqlaşırıq. Həmin anı prezidentimiz Qubadlı işğaldan azad olundu deyəndə mən onu evdə elədim təkrar, başımı qoydum yerə. Ki, şükür ki biz bugünkü gündə təkrar o torpaqlara qayıdıb. Yenə o təkrar başımı həmin torpağa qoymaqda fikrim var ki, inşallah gedək ora. Gülbəniz xanım doğma vətənindən 24 yaşında çıxıb. Elə bir an idi ki, yaralıları görmək, şəhidləri görmək 24 yaşında gənc qıza çox çətin idi. Biz həmin vaxtlar demək olar ki, çox çətin günlər yaşadıq. İndiki hərbidə, yəni sağ olsun prezidentimiz hər şeyi tam şəkildə yerbəyir yerləşdirir, qoymur heç nədən körüx çəkələr. Biz amma o körüxları gördük, o əziyyətləri gördük, köməksiz qaldıq, hədsiz köməksiz olduq biz. Yəni o vaxtı belə bizim qüvvəmiz olsaydı biz bir qarış torpaq da verməzdik. Həmin çətinliyə baxmayaraq, yəni döyüşdük, yenə də olmadı. Gülbəniz xanım döyüşçü olan yoldaşı ilə çiyin-çiyinə işğalçıya qarşı mübarizə aparıb. Yoldaşım sapyorların komandiri idi, 24 dənə əskər var idi. Biri şəhid olmuşdu həmin vaxtı, onlar yəni tam şəkildə demək olar ki, öz qüvvələrini itirmişdilər. O vaxtlar şəhidlərimiz az olurdu. Elə vaxt oldu ki, qüvvəmiz olmadı, bizim ordumuzun silahı olmadı. Həmi köməkdə cəhətdən, həmi də silah cəhətdən bizim qüvvəmiz olmadı. Şəhidlərimiz başladı artmağa. Amma şükür Allaha ki, bugünkü gündə qüvvəmiz çoxdur. Mən özüm də yəni tibb işçisi idim, həm cərrahiyyədə, həm sarğı otağında. Yəni elə olurdu ki, biz yaralıları da götürürdük, tibb işçisi kimi yox, bir əskər kimi. Biz həm əskər olmuşuq, həm tibb işçisi olmuşuq. Həmin vaxtlar biz çox əziyyət çəkmişik. Yenə deyirəm, şükür Allaha, bugünkü gündə bizim qüvvəmiz çoxdur. Həmin müharibə şəraitində olan vaxtı, yəni rayona gəlmirdilər də. Gülbəniz xanımın Qərbi Azərbaycanın Dərələyəz mahalından olan həyat yoldaşı 1993-cü ildə şəhid olur. Hal-hazırda onun bir övladı var. Övladı atasının üzünü görmədi. 27 yaşı var oğlumun. Oğlum indi hal-hazırda 1 yaş 4 aylıqda oğlu var, atasının adını daşıyır, yəni şəhidin adını daşıyır. O deyir ki, özü də oğlu da cəbhəyə getmək üçün qeydiyyatdan keçib, döyüşə getməyə hazırdır. Bugünkü gündə yəni mən özüm də qeydiyyatdan keçmişəm hal-hazırda. Yəni oğlum şəhid övladı olmağına baxmayaraq cəbhəyə sursat aparır. Komissarlığa yaxınlaşır, amma aparmırlar ki, yəni şəhid övladısan. Amma ona baxmayaraq o yenə də hər gün gedir. Hirsin o belə soydur ki, cəbhəyə dostların görməyə gedir. Gülbəniz xanım kəndlərinə gedəcəkləri günü səbirsizliklə gözləyir.
Oranın mənzərəsi, suyu, həkərinin qızıl balığı, hamısı xanlıqdadır. Bəli, məcburi köçkünlərimiz və eləcə də bütün Azərbaycan xalqı Tanrıdan onlara əmanət edilən halal torpaqlarına qayıdacaqlarına inanırdılar. Prezident hər dəfə çıxış eləyirdi ki, inşallah torpaqlar alınacaq, torpaqlarımıza qayıdasız. O sözü demişdi, əməl elədi, yəni yerinə yetirdi. Ona görə də heç kim ümidini itirmirdi. Çünki çıxış eləyəndə deyirdi onu, hər dəfə də deyirdi ki, qaçqınları öz torpaqlarına qaytaracam, torpaqlar işğaldan azad olunacaq. Ona görə də bütün Azərbaycan xalqı prezidentə minnətdardır. Bugün artıq Ali Baş Komandanın rəhbərliyi altında Azərbaycan əskəri xalqın bu inamını doğruldur.